izləyib bu mahnını. Çox gözəl. Rıza bəy, bizim bəzən Azərbaycanın quzeyi ilə güneyi arasında ayrılıq düşüb və bizim millətimizin adını dəyişməyə daha çox cəhd ediblər. Bizə Azərbaycanlı, Azəri, Tatar, mən bu kimi sözlər Azərbaycanın quzeyində olanlara. Güneyində sizi necə adlandırırlar? Əsasən özünüz, xalq özünü kim bilir və dilini hansı dil bilir? Bizim çünki dilimiz üstündə də bu dəqiqə mübahisə gedir. Dilimiz də dəyişdirilib, Azərbaycan dili olubdur. Ondan sonra millətimizin adı da Azərbaycanlı olubdur. Amma məncə güneydə bu çox fərqlidir. Onu xahiş edirəm, izləyicilərimin diqqətinə çatdıraq. Bəli. Güneydə bir, yəni bir xalqın özünü necə adlandırması üçün məncə ən yaxşı yer kətlərdir. Çünki ən az asimilasiyona məruz qalan yerlər oradır. Yəni xalq orada özünü necə adlandırır, nə adlandırır? Ona baxmaq lazım. Siz bugün Güney Azərbaycanda istər şəhərlər olsun, istər kətlər olsun. Gedin, farsça bilməyən, savadsız bir qarı nənədən, bir qoca kişidən soruşun, deyin ki, sən nə dildə danışsan, onun cavabı 100% türkü olacaq. Yəni türkçə. Və özünü də türk olaraq adlandıracaq. Bu, Güney Azərbaycanın həqiqəti budur. Və Farslar uzun müddət bizə Azəri kimliyini dayatmağa çalışdılar. Bunun üçün kitablar yazdılar. Bunun üçün bizim içimizdən Əhməd Kəsrəvi kimin adamları özlərinə cəzb elədilər. Yeni teorilər ortaya attılar. Ki, desinlər ki, siz türk deyilsiniz, Azərisiniz. Əslində siz əsl İranlı sizsiniz, əsl Fars sizsiniz. Sonra Moğollar, türklər sizi türkləşdirib deyə. Amma o başarılı olmadı. Kuzey Azərbaycanda biraz şərait fərqli olub, orada da bilirsiniz, 1-ci Azərbaycan Cumhuriyyəti qurulduğu zaman zaten hər kəs özünü türk olaraq adlandırırdı. Həm türk, həm Azərbaycanlı. Yəni, türklük və Azərbaycanlıq bir-birinə zidd şeylər deyil. Bunlar bir-birini tamamlayan şeylərdir. Biri vətən anlayışı içərisində dəyərləndirilə bilir, biri milliyyət anlayışı içərisində. Birlikdə olur türk və Azərbaycanlı. Amma daha sonra Sovyetlər dönəmində Quzey Azərbaycanda da yenə İranda olduğu kimi türklərin kimliyi üzərində çox ciddi bir mühəndislik fəaliyyətləri aparıldı. Və orada da Azərbaycanlılıq kimliyi türklük kimliyinin yerinə keçdi. Yəni onunla paralel işlədilmədi. Amma indi Allaha şükür Azərbaycan müstəqil olub və yenidən mən görürəm ki, orada da bu türklük kimliyi getdikcə güclənir və insanlar fərqinə varır ki, bir coğrafiyanın əhalisi olmaq başqa bir şey. Orada hər kəsin bir milliyyəti var və bu milliyyət də, türklük milliyyəti də çox tarixi bir şeydir, çox əskidir, kökləri çox qədimlərə dayanır və bizim bütün fəxr etdiyimiz şəxsiyyətlər, fəxr etdiyimiz tarixi hadisələr hamısı türklüklə bağlı hadisələrdir. Biz kimliyimizi türklükdən qopardığımız zaman Səlcuqlu ilə fəxr eləyə bilməyəcəyik, Göktürklərlə fəxr eləyə bilməyəcəyik, Nadirşahla fəxr eləyə bilməyəcəyik. Çünki bunların heç birisi Azərbaycanlı deyil, amma bunların hamısı türkdür. Və elə Azərbaycanı da türk yurduna çevirən, Azərbaycanı da türklüyü mərkəzinə çevirən elə bunlar olublar. Gəliblər və oranı gücləndiriblər. Qacarlar bilirsiniz, Xorasandan gəlib, Azərbaycandan çıxan bir tayfa deyildi Qacarlar. Xorasandan gəldilər o Qacarlar. Amma onlar da gəldilər, Təbrizi elədilər Vəliəhd şəhri. Nadirşah gəldi, Muğanda tac qoydu. Yəni bunlar bir-birini tamamlayan şeylərdir və biz məncə həm türklüyümüzlə, həm azərbaycanlılığımızla birlikdə fəxr eləməliyik və ikisini də bərabər qabağa aparmalıyıq. Təşəkkür. Təşəkkür bəy. Və bir şey də mən istəyirəm izləyicilərim üçün aydınlaşdıraq. Güney Azərbaycan haradır? Yəni, hansı coğrafi məkanı özündə etva eləyir? Yəni, hara? Məsələn, Azərbaycanın, Güney Azərbaycanda biz bilirik ki, iki Azərbaycan ad olaraq iki Azərbaycan var, amma onunla kifayətlənmir. Yəni, Ostan, belə deyək də, Ostan Azərbaycan qərbi Azərbaycan Ostanı, bir də şərq Azərbaycan Ostanı. Yəni, bununla kifayətlərim Azərbaycan, yoxsa daha mı böyük coğrafiya malikdir? Xeyr, xeyr.
Biz Azərbaycanın necə sərhədlərini belirlemeliyik? İki yolumuz var. Bir tarixi Azərbaycan coğrafiyası var. Tarixi kitablarda bu yazılıb, bəllidir. Yani Quzey ile beraber demek istesem, Dərbənddən, Dəmir Qapı Dərbənddən başlayır. Həmədana qədər bu gedir. İkinci yolumuz budur ki, Pəhləvilərdən öncə Güney Azərbaycan haraydı? Yani Qacarın son zamanlarında Güney Azərbaycan haraydı ki, bu məncə daha realisti bir bakış açısı ola bilər. İndiki Şərqi Azərbaycan, Qərbi Azərbaycan, Ərdəbil Ostanı, Zəncan. Bu Zəncan ta Əbhərə qədər gedir. Və aşağıdan da Həmədana qədər. Həmədanda Bahar var, türklərin yaşadığı bölgə. Oraya qədər Güney Azərbaycan coğrafiyasıdır. Yəni, türklərin Güney Azərbaycanda bitişik, birləşik yaşadığı bütün coğrafiya Güney Azərbaycandır. Sadəcə belə bir dəyişiklik olub bu 100 ilin içində. Azərbaycanın güneyindən, yəni Güney Azərbaycanın güneyindən nüfusumuz azalıb, Güney Azərbaycanın şimal şərqindən nüfusumuz çoxalıb. Çünki köçlər o tərəfə doğru olub. Və indi Güney Azərbaycandan ta Tehran'a və Kərəcə qədər demək olar ki, kəsintisiz artıq bir türk nüfusu var. Və bunların nüfusu da milyonlarca. Yəni Tehran'ın nüfusunun yarısı, Kərəcin nüfusunun %60-ı tamamilə Azərbaycandan oraya gedən türklərdir. Ki bunlar da sonradan gediblər amma bir de oranın yerli türkləri var. Yani bazıları böyle düşünür ki, Tehran'daki Türklerin hamısı sonradan geçti. Öyle değil. Tehran'ın hem özünde hem etrafında, veraminde filan da öyle Selçuklular zamanında, Sefeviler zamanında orada yerleşen, oranı özüne vatan eleyen Türkler var. Ve bunlar da gelipler öyle öz kohum kardeşlerinin yanına Azerbaycan'dan. Yani özlerini de orada yabancı hissedemeyipler. O yüzden siyasi anlamda belki Tehran bugün Güney Azerbaycan'a dahil olmaz. O biraz güce bağlıdır. Yani, evet. Ama geri siyasi baktığımızda Tehran'a kadar Güney Azerbaycan sayılır. O zaman Mehmet Rıza Bey, Türk coğrafyası haradı. İran'daki Türk coğrafyası haradı. Türk coğrafyası, Türk coğrafyaları desek daha yaxşı olar. Yani, Türk coğrafyaları belə düşünün. Güney Azerbaycan'ı biz merkeze koysak, çünkü nüfus olarak ve coğrafya olarak çok geniştir. Bir de bu Türk adaları var. Yani ada denizde olur ama ben bunu mecazen diyeyim. Türk adaları var. Bu Venedik'te Guruda adalar. Guruda adalar. Guruda adalar. Bunların en büyüğü, en büyüklerinden biri Şiraz ve İsfahan'ı kapsayan, hatta bu şehre kadar devam edeyen, çünkü bunlar yaylak kışlak eliler, Qaşqay Türkleridir. Çok hassas bölgede yaşayırlar. İran'ın bugün enerji kaynaklarının, enerji koridorlarının geçtiği yerlerde bugün Qaşqay Türkleri yaşıyor. Dünya Tehran'ı belki tanımır ama bu şehri tanıyır. Vali, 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 elədir. Sonra Xorasan Türkleri var. Yine Xorasan Ostanında. Bir de onların yanında Türkmenler var. Bu Türkmenler de yine Oğuz boylarındandır ama daha çok Türkmenistan Türkmenleri kümünde danışırlar. Sungur Türkleri var Kirmanşah'da. Bunlar da yine azınlıktılar ama öz dillerini saklayabilirler. Bir de bunların şivesi hansı şiveye okşuyor? Hansı benzi? Bunlar Azerbaycan'la Horasan arasında bir yerde durur bunların şivesi. Anlaşılabilir, yani tamamıyla anlaşılabilir. Hatta bizim unuttuğumuz kelimeleri onlar işlediler. Yani bir zaman bizim de işlettiğimiz ama indi işletmediğimiz kelimeleri onlar işlediler. Bir de tahminen 25 bin, 30 bin civarında Haleç Türkleri var. Bunlar da Qumun yakınında bir yerde, Halecistan adıyla bilinen bir yerde yaşıyorlar. Onlar da bilirsiniz ki en kadim Türkçeni danışan dünyadaki tek Türk topluluğudur. Ve dilleri ne yazık ki ölmek üzeredir. Yani İran'ın her tarafında Türk var. Horasan'da Azerbaycan Türkleri de çoktur. Meşet'te
Belki 1 milyon yarım sadece Azerbaycan Türk'ü var orada. Gidip orada yerleşipler, işleyirler. Bu yüzden her yerde İran'ın her coğrafyasında Türkler yaşıyorlar.